Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. İlkin Süleymanovun Nərmin Quliyevanı qətlə yetirməsinə dair etiraf videosunu dəfələrlə izlədim. Əminliklə deyirəm ki, bu adamın həmin cinayətlə yaxından uzaqdan əlaqəsi yoxdur. Bu sözləri açıqlamasında hüquqşünas Mehman Muradlı deyib, hüquqşünas tapılan cəsədin Nərminə aid olduğuna şübhədir, ortada qətlin olub-olmaması da müəmmalıdır. Ümumiyyətlə, cəsədin Nərminə aid olması da şübhə doğurur. Evin və otağın görüntüsünü verirlər ki, güya Nərmin 40 gün orada qalıb. Bəs qapalı otaqda qalan biri ehtiyaclarını harada ödəyib? Yaxşı, deyək ki, otağa qab gətirib. Sizsə 40 gün sonra eydən ora daxil olmaq olardı. Çox yox, bir həftə otaqdan çıxmayan, təbii ehtiyaclarını həmin otaqda ödəyən adamdan da, evdən də üfunət gələrdi. Təmizlənsə də aylarla o iyi otaqdan getməzdi. Lakin prokuror və müstəntiq rahat şəkildə otaqda hərəkət edirdilər. Bunlar çox vacib məsələdir.